Şimal regionunda yerleşen xurma bağlarında kütləvi meyvə yığımına başlanılıb. Meyvənin bu ilki məhsuldarlığı bağ sahiblərini qane edir. Xaçmazda əksər xurma bağlarında xəstəlik yayılsa da, bağbanların vaxtında apardığı mübarizə zərərvericilərin yayılmasının qarşısını alıb. Bəzi bağlarda, çalılarda xəstəlik var. Heyətdə heç bir ağacı xəstəlik düşmüyor. Məhsuldarlıq da yaxşıdır. Yeşil paylanılıb, kütləvi yığım gidir Rusiya üçün. Bu dərəcə ağırda yığılır. Məhsul əldə eləmək üçün bağa yaxşı qulluq eləmək lazımdır, baxmaq lazımdır. Atalar nə deyir, bağa baxdı bağ olar, baxmaq dağ olar. Bağa baxmaq lazımdır, məhsuldan almaq lazımdır. Məhsuldan çıxarla bilib oldu. Toplanan məhsul əsasən Rusiya bazarlarına göndərilir. Təklif olunan qiymət ötən illə müqayisədə yüksəkdir. Əsasən bizim təmin edən Rusiyadır. Gəldim və vaxtı vaxtına klientlər yığılmalı, aparır Rusiyaya, pulumuzu verir. Keçən illəri 4-5 olubsa, 1-6 idi. Hazırda Xaçmazda 1168 hektar xurma bağı var. Ötən il bağlardan 7906 ton məhsul yığılıb. Elmar Əbülfətoğlu, Məhərrəm Bağırov, Xaçmaz.